Rusiyada Azərbaycan Mədəniyyəti Günü keçirildi. Sverdlovsk vilayəti Azərbaycan-Ural Milli Mədəni Təşkilatının reallaşdırdığı tədbirdə ölkəmizin milli mədəni dəyərləri təqdim edildi. Adət-ənənələr, Azərbaycanın görməli yerləri, tarixi, ədəbiyyatı, teatrı barədə məlumat verildi. Milli mətbəxinin xüsusiyyətlərindən bəhs olundu. Təşkilatın sədri Şahin Şıxlınski ölkələr arası qarşılıqlı dostluq münasibətlərinin uğurlu inkişafından söhbət açdı. Daha sonra musiqili proqram təqdim olundu. Azərbaycan milli rəqsləri maraqla qarşılandı. Qonaqlar Azərbaycan mətbəxinin müxtəlif təamlarını dadmaq imkanı da əldə etdilər. Zakir Musayev, Gülnas Hacıyeva, Fəridə İsmayılova, Mədəniyyət Xəbərləri.